Acəb eləyirəm, yaxşı eləyirəm. Yanırsınız, yanın. Çox yanırsınız, pazarnını çağırım. Pazarnını çağırım. Yanın. Paxıllar. Paxılciklər. Mən sevənlər deyə gülür. Gülün, gülün. Mən valla belə biri deyirəm, bu paxıllar mənə asabin eləyiblər səhər-səhər. Paxılciklər. Paxılciklər. Düyünü yiyemem, şimdi suyu çıkayım. Abla imkan ver de. Ha ha, adamı dahil edirler, sonra deyirler kudurur. Neyi kudurmuşam, halal zahmetim ben bazen buramda. Sağ kulundan, sağ kulunu yeyirem, deysen kudurur. Kudurur, bak da söze bak da. Ama yakışı değil, bunlardan bir kefi adam aldı. Eşek. Heç nə istəmirəm ki, kim ki mənim ürəyimə verir o, düşsün həyata, bitəvəli sürüşsün, şillə kimi belə vursun alları yerə. Düşsün, ay Allah, mən nə inədim? Heç nə istəmirəm. Düşün həyata, kim ki mənim qəlbimi qırır o, kim ki mənim qəlbimi qırır, sürüşəsiz, sürüşəsiz, elə sürüşən kimi şip. Deyəsiz, qaldırasız əllərini, deyəsiz, hamısı qanlıdır. Deyəsiz, mən nə oldum, niyə yıxıldım mən? Ürəyimə yağ kimi yanar. Məni sevməyənlər, qəlbimi qıranlar. Həyata düşəsiz, sürüşəsiz, pləkandan düşəsiz, ayağınız çevrilsin. Deyəsiz, vay, dada, gedəsiz həkimə, gips qoysalar, gipsdə belə gəzəsiz. Niyə? Oturub düşünəsiz, axı mən nə inədim, mən gipsə girdim. Elviranın qəlbinə dəydiniz. Elviranın qəlbinə dəydiniz. So, məni sevməyənlər, mənim qəlbimi qıranlar həyata düşəndə. İnsansız da, indi mənim qəlbimi düşdü, düşdüz həyata. Pləkanla ayağınız dolaşdı, yıxıldınız, ayağınız çevrildi, getdiniz həkimə, gips aldılar sizin əlinizə. Belə-belə yeriyəsiniz. Sizə biri deyər, nə olub Əlivə? Desən, yıxıldım, ey qardaş. Yıxıldım, bacı. Niyə yıxıldın? Nə inəmsən? Elviranın ürəyinə dəymişsiniz. Bunu yadda saxladım. Mən sizə deyirəm, mən sözümü boş alırsınız, alın. Seyid nəvasıyam mən, Seyid. Boşdan gəlirsiniz mən söhbətimi, sözümü gəlin. Seyid nəvasıyam, Seyid. Necə Allah sizi cəzalandırar, görəsiniz. Yəni, yumurta bişirə bilmirlər, gəlin mənə canımda mənə göstəriş verir. Bunu belə eləmə, onu elə eləmə. Buna belə dedim, buna elə dedim. Keçin Atakaya. Hə. Qızıyan mən sərsərə əsabin eləyirlər o. Nə işim var sizinə? So, yıxıldınız, ayağınızı gipsə saldınız, mən yadınıza salın. Həyatda yıxıldınız, ayağınız gipsə girdi, məni yadda saxladı, məni. Ki, mənim babalığım tutdu. Hə. Gedikçinlə məşğul olur, millət deyir səni qalab, başdan xarab. Sənin kimi insanlardır da yazır burada. Mən öz halal zəhmətimlə qalxmışam. Atuni bloka, həsrat qalmağın sayfama. Mənə əsəbin eləyirlər, ay dostlar, valla billah. Əsəbin eləyirlər məni, paxıllar. İşim yoxdur onlarla.
Elə açmışam canlı, patologa bilmirlər nə yazsınlar. Bastırında, erməni, erməni sivvət. Bizim millətdir ya, amma erməni sivvətdirlər. Bizə düşmən lazım deyil, özümüz özümüzə düşmənik. Nədir düşməni? Düşmən var da bu da. Açmışam canlı pis söz yazır. Açmışam canlı tərbiyəsiz söz yazır. Ay dostlar, bunlar məni dəyişərlər. Demədi deməyin. Valla get-gedə mən tərbiyəsiz söz deyərəm ucə. Çünki mənim gözümdə bu həyatda heç kim yox, iki balam. Biraz keçdi, bunlar mənə o şey eləyərlər. Özləri tərbiyəsizlər, bilirəm. Amma mən məcbur onları söyməliyəm. Demə, nəyiniyim, bəs necə düzüm? Ada, ada, it qızı it yazır sana. Gör, sənin adın nədir? Murad. Amma iti öpərəm, səni öpmərəm. Sən kim sən axı? Mən var, iti öpərəm, səni öpmərəm. Yəni ki, sən itin yanında bu bir dənəsən. Bildin, bu bir dənə, beləsən, bax, belə. Bildin, məhədisə it qızı. Heyvanlar indiki insanlardan min dəfə yaxşıdır. Həyatda heyvan görürəm, öz ayağını qaldırıb verir mənə. Heyvanlar sənin kimi insanlardan min dəfə yaxşıdır. Bunu yadında saxlat. Payvı götürdün, indi get. İti öpərəm, səni öpmərəm. Bildin? Hə. Ay dostlar, Allah haqqı, həyatda itləri görürəm, ha. Hə, o ki, bir dəqiqə. Eşşəklər.